derdim bir deva nisbətli dünya. Dilbəra canımda dərdim bir deva nisbətli dünya. Hər cəfaya gəlsə mənə sənləyəm vəfa nisbətli dünya. Bu cərahəy cərahəyət cismimə oxun dəyəndə ün verir ol mənə əhlən və səhlən mərhəbə nisbətlidir. Gör mənə nüfrün edər düşməyən, mən ondan qəm yeməyən. Gör mənə nüfrün edər düşməyən, mən ondan qəm yeməm. Çün münafiqdən gələn qarqış, dua nisbətlidir ayəm ayəm. Çeşmimdən xəyalım hər zaman əksilməsin. Kim onun əksi gözümdə tutuya nisbətlidir. Eşqlə eşqlə laf etmə ey miskin xətayı əpsəm o. Kim bu mənzildə səlatinlə yer gəda nisbətlidir aram aram. Oy aram. Dəlindən ay gözəl, bizam dəlindən ay gözəl. Dəlindən ay gözəl, bizam dəlindən ay gözəl. Gedərəm Gülüstana, sənin əlindən ay gözəl. Gedərəm Gülüstana, sənin əlindən ay gözəl. Oh,
Thank you.
Revan Gaçayev karşınızda çıkış ettim.